bu filmə indi oturub baxırsan, hər şeyi çox rahat şəkildə qəbul edirsən, çünki artıq sən qalıb bir ölkənin vətəndaşısan, sən bir qalıb ölkənin ə, yaradıcı şəxsənsən. Vaqif, mən yəqin bunların hamısını 1-20-30 il öncədən görərək, onların hamısının hüceyrələrinin hər şey yaxşılığa doğru filmində qoyub. İlk öncə onu deyim ki, film ə, mənim sevdiyim Azərbaycan filmləri toponluğundadır və bu o filmlərdəndir ki, mən ildə bir neçə dəfə qayıdıb ə rahat şəkildə ona baxa bilirəm. Əlbəttə ə, filmin özünə gəldikdə ən çox sevdiyim səhnələr var. Ən, bu filmdə ümumiyyətlə Azərbaycan kinosunda deyərdim ki, ə, daha çox istifadə olunan sitatlar artıq bizim gündəliyimizə gəlib çıxıb və əlbəttə ki, aktyor oyunu. Aktyor ansamblu üzr istəyirəm. Ən, möhtə, möhtəşəm aktyor ansambl var bu filmdə, hansı ki ə baxırsan ki, xarakter baxımından hərəsi tamamilə başqa 360 dərəcəlik bir ə, oyunu oynayır, bir xarakter oynayır. Amma sən bu adamları digər rollarında, digər filmlərindən tanıyırsan, Vaqif Məmməd tam və Yaşar Nəvin özünü götürsə, Bəyin oğurlanmasında ki rolu ilə bu rolların arasında nə qədər böyük bir fərqin olduğunu görsən. Yəni ə, ona qayıtmaq istəyirəm ki, filmlə bağlı mən indi sizə bir əhvalatı danışacağam. Vaqif Məmməd mənbə mən bu yakınlarda bunu danışmışam. <laughs> 2010-cu ildir. Mən Üm Üm Rusiya Kinematoqrafiya Universitetində oxuyuram, yataxandada yaşayıram. E, 5-6 gün də artıq tədris başlayıb, gecə saat 3-də qapı döyülür. Qapını açıram, 2 nəfər durub, 2 nəfər ayır. Biriki: Salamu alaykum, Ashot. Aytdım məsələ ki, mələküm, 2 nəfər Erməni gəlib və gecə səni qapıma uzundadlar və üstünə gəlirlər, səni artıq otağa girirlər bular rahat şəkildə soruşmadan, elə belə yüngül itəliyərək girdilər, o sağa qapını bağladılar və artıq sənin beynində yüzlərlə fikir ki, məni görə necə öldürəcəklər, doğriyəcəklər, pəncərədən atacaqlar. Və bunlar bu film haqqında soruşurlar. Ki biz bu oyun keyfətli formasını tapa bilmirik, bizə xahiş edirik, köməkləyin, keyfətli formasını tapaq. Əlbəttə mən bunlara dedim ki, bəli, siz sabah yaxınlaşın, mən sizə filmi verəcəm və bunlar da çıxıb getdilər. O səhər yenə də gecə saat 2:00, 3:00 qapı döyülür. Mən açıram, deyirəm ki, mən filmin kopyasını gözləyirəm, sizə verəcəm və bu davam edir. Yəni əlbəttə ki, düşmənlərə filmi də vermək istəmirsən, amma başa düşürsən ki, digər bir universitetin rijsolluğunda oxuyan və sənin yatax xanında yaşayan iki erməni rejissor bu filmdən maraqlanırlar. Yəni qapı gec dəilsə də yaxşılığa doğru döyülürdü. Bəli. Və filmi biz artıq verdikdən sonra mən xatırlayıram, üstündən 1-15 gün keçmişdi. Dedilər ki, Ümrüsiya Kinoatograf Universitetinin böyük zalında Erməni rejissorlar bu filmə paxaz eləyirlər və bütün universitet yığılmışdı. Biz filmə baxırdıq və qürur hissi ilə sən oxuduğun universitetin tələbələri ilə birlik yerində Vaqib Məmmədovun çəkdiyi filmə baxırsan və əlbəttə Vaqib Məmmədovun dediyi ki, tamaşaçılar otururdu və getdikcə daha çox gülürdülər. Bu humor hissi hiss olunur və müəllimlərimizin də dediyi kimi ə, filmin ən üstün cəhətlərindən biri də ondan ibarətdir ki, bir Ateş açılmadan müharibənin həqiqətlərini tamaşaçıya çox belə açıq, çılpaq, birbaşa vaqiğ məlum mövzu ilə təqdim eləyib bu filmlər. Çox yaxşı operator işi, təsviri işi var filmdə, hansı ki, ağ-qara lentdə məsəl üçün mən hesab edirəm ki, bu rəngli çəkilsə bəlkə bu qədər təsir eləməzdi tamaşaçıya, amma ə, məsəl üçün həm raquslar, həm kameranın hərəkəti, həm işıq-kölgə, yəni bu dövrü üçün əlbəttə ki ə, çox yaxşı texnologiya işlənmiş bir filmdir. Əlbəttə də Azərbaycan kinosu tarixinə düşmüş filmlərdən biridir çünki siz hətta hansısa bir xarici vətandaşa bir film göstərmək istəyəndə ə, mütləq şəkildə 1-ci üçlükdə, 5-likdə bu film həmişə var.